Allah Teala Müminin surəsi 5-ci ayəsində belə buyurur. O kəslər ki, ayıb yerlərini qoruyub saxlayarlar. Bu, əslində ayıblarını örtərlər deməkdir. Çünki İslam üçün çalışdığınızda, bir məqsədiniz olduğunda, diqqətinizi pozmamaq üçün qarşı gələ bilməyəcəyiniz tək şey şeytana uymaq və qarşı cinsin cazibəsinə qapılmaqdır. Özünüzü bundan tamamilə uzaq tutmağınız mümkünsüzdür. Və Allah deyir ki, onlar bunun üçün əlavə tədbir alarlar. Ədəbli, əxlaqlı, diqqətli olarlar və izzətlərinə sahib çıxarlar. Xüsusən də tələbə gənclər universitetdə, kitabxanada və s. yerlərdə olarkən bu mövzuya çox diqqət edin. Dərslərlə məşğul olarkən qızlarla yaxından ünsiyyət qurmayın. Qızlarla səmimi əlaqəniz olmamalıdır, bunu etməyin. Sizin daha böyük bir məqsədiniz olduğu halda diqqətinizi dağıdırsınız, bu düzgün deyil. Bundan başqa da o qız birinin gələcəkdəki həyat yoldaşı olacaq. Yaxşı, bəs mən nə edəcəm deyə şikayətlənə bilərsən. Amma sən bu bəhanələrlə hər 10 dəqiqədən bir qıza baxırsan. Bu ola bilər əslində. Xeyr, belə olmaz. Boşboğazlığı da tərk edin. Bir məqsədiniz olsun. İslam belə olmağınıza icazə vermir. İslam suyu çıxmış əlaqələr qurmağınıza icazə vermir. Bunun sadəcə pis bir şey olduğu və sizi pislikləri çəkəcəyi üçün deyil. Bu fikir də öz-özlüyündə doğrudur. Amma daha böyük səbəb isə ediləcək çox vacib işlərinizin olmasıdır. Buna vaxtınız olmamalıdır. Amerikada qızların və oğlanların birlikdə təhsil aldığı məktəblər var, hansı ki bu məktəblərdə flört etmək mümkün olmur və bunlar flörtün olmadığı qeyri-müsəlman məktəblərdir. Bəs bilirsiniz flört niyə yoxdur? Çünki akademik standartlar o qədər yüksəkdir ki, onları o qədər məşğul edirlər ki, flörtə vaxtları belə olmur. Dərslərinə görə o qədər çox streslidirlər ki, belə şeylərə vaxtları belə çatmır. Sevgililər günündə tətilə çıxmırlar, belə şeylər etmirlər. Belə işlərlə məşğul olmağınız və ya Facebookda şəkillərə baxaraq vaxtınızı israf etməyiniz, hər hansı bir qızla dost olmağınız və s. Bunlar nə deməkdir, bilirsiniz? Demək ki, hələ həyatdakı məqsədinizi bilmirsiniz. Həyatda yerinizi tapa bilməmsiniz. Bunlar ancaq bu mənaya gəlir. Halal və ya haramları qoyaq bir kənara. Əsas məsələ budur ki, sizin həyatlı bir vəzifəniz var və siz bu vəzifəni unudursunuz. Siz insanlar üçün ortaya çıxarılmış ən yaxşı ümmətsiniz. Yaxşı işlər görməyə əmr edir, pis əməlləri qadağan edir və Allaha iman gətirirsiniz.